terapiyaya gələn insanlara danışan deyirik. Çox adam mən görürəm ki, xəstə deyirlər. Pasiyent deyirlər. Mən buna razılaşmıram. Terapiyaya gedən insanlar pasiyent hesab olunmurlar, xəstə hesab olunmurlar. Biz qarşımızdakı insana gələn danışana xəstə kimi baxmırıq, amma nələrsə qaydasında deyil və bunun nəticəsində nələrsə baş verib. Nələr qaydasında olmayıb ki, indi bu haldadır, nə baş verir, bu şeylərə daha çox yönəlirik.